10 il ayaqdan əlil olan insanın bədəninə yerləşdirilən çip sayəsində yeriyə bilib. 40 yaşlı hollandiyalı Gert-Jan Oskam 12 il əvvəl velosiped qəzası nəticəsində iflic olub. Bu aparat xüsusi beyin implantları sayəsində işləyir. 40 yaşlı hollandiyalı Gert-Jan Oskam 12 il əvvəl velosiped qəzası nəticəsində iflic olub. Bundan sonra uzun müddət əlil kimi yaşayıb. Lakin indi onun bədəninə yeridilən aparat xüsusi beyin implantları sayəsində işləyir. Gələcəkdə bu cür implantlar onurğa beyni zədəsi olan minlərlə insana kömək edə bilər. Kəşfin müəllifləri İsveçrəli tədqiqatçılardır. Əməliyyatı Lozan Universitetinin neyrocərrahı professor Jo-Jane Block həyata keçirib. Oskamda kəllə sümüyünün hər tərəfində beynin hərəkəti idarə etməkdə iştirak edən nahiyələrinin üstündə diametri 5 sm olan 2 dəyirmi dəlik kəsilib və 2 disk formalı implant yerləşdirilib. Bu implantlar naqilsiz olaraq beyin siqnallarını xəstənin etmək istədiyini başındakı dəbilqəyə bərkidilmiş 2 sensor ötürür. Xüsusi alqoritm bu siqnalları onurğa beyninin ətrafına quraşdırılmış və sinir uclarını birləşdirilən başqa bir implant vasitəsilə ayaq və ayaq əzələləri üçün təlimatlara çevirir. Əməliyyatın nəticələri dünyanın ən qədim və nüfuzlu elm jurnallarından biri olan Nature jurnalında dərc olunub.